Buradayım ben. Şöyle yaxşılıqdır, bir başımı qaçıq, sənə qarşı. Belə də, şükür neçə il görmürəm səni. Neyinirsən, nə var, nə yox? Bir ədənə yaxşıq, həmişə işim, yiyib içməkdə. İçdiyib eləyirsən mə? Deyən yenə içibsən. İçmişəm, yaxşı eləmişəm. Şefimdən gəlirəm. Üstəməyənə də şükür istəyirəm. Bu, yanınızda şirkət yoxdur mu? Orada baş bulantıram. Hə, maşallah, maşallah, çox gözəl. İndi hardan gəlsən? Bunlar həkimdən gəlirəm, həkimdən. Niyə, nə olub? Bu, içki ilə əlaqədar idi, getdim, gəldim. Hə, sən qadan alım. Görsəm, mən sənə o vaxtdan deyirdim ki, bu içkini burax, bu zərəri vərdişdən əl çək. Biləm, demişsin, o həkim də onu dedi ki, içkidən uzaq ol. Həkim dedi ki, içkidən uzaq olmasan, işləyə bilməyəcəksən. Hə, indi bəs neyiniyəsən? Heç də ağır eləyəm, elə mən də işə gedirəm. Gedirəm istifa əzəmi yazmağa. İstifaya gedirəm.